Suraxanıda orta məktəbdən, avtomobillərdən və evlərdən oğurluq edən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, polisin keçirdiyi əməliyyat zamanı Yeni Günəşli qəsəbəsində avtomobillərdən oğurluq edən paytaxt sakinləri Əli Səfərov və Əli Nəbiyev tutulub. Araşdırma zamanı onların 7 avtomobilin şüşəsini qıraraq nəqliyyat vasitələrinin salonundan magnitofon və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Həmçinin onlar Suraxanı rayonunda yerləşən orta məktəblərdən birinə oğurluq məqsədi ilə daxil olaraq, oradan kompüter avadanlıqları və bir ədəd velosiped oğurladıqlarını da etiraf ediblər. Polisin digər əməliyyatı zamanı isə Əmircan qəsəbəsində evlərdən oğurluq edən paytaxt sakini Ramin Qocayev saxlanılıb, onun 4 evdən pul, qızıl zinət və məişət əşyaları oğurladığı müəyyən edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir.